Jurnalist Elvin Elxan və müğənni Nuran Məmmədov ağır qəza keçiriblər. Onlar axşam saat 22:00 radələrində Axundov kitabxanasının yanında piyada keçidindən keçərkən sürətlə şütüyən Mercedes markalı avtomobil tərəfindən vurulublar. Müxtəlif ağır bədən xəsarətləri alan Elvin və Nuran təcili şəkildə özəl klinikaların birinə yerləşdiriliblər. Hazırda Elvin Elxan və Nuran Məmmədov həkim nəzarətindədirlər. Bakı-Qazax avtomobil yolunda ağır qəza olub. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Kürdəmir rayonu Ərşəli kəndi yaxınlığında yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar xilasedici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Ford və Kamaz markalı iki yük avtomobili toqquşub. İki nəfər avtomobildə sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən xilasetmə tədbirləri nəticəsində iki nəfərin meyidi nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib deyə qeyd olunub.